özünə qulluq etmək və gözəl görünmək hər qadının arzusudur. Bunun üçün çox vaxt xüsusi qulluq, ən başlıcası isə kosmetik vasitələrdən istifadə edilir. Ancaq körtəbii istifadə edilən vasitələr gözəl görünüş versə də, dərinin sağlamlığına ciddi ziyan vura bilər. Kosmetik vasitələrdən istifadə edərkən, onun son istifadə tarixinə diqqət edirsiniz? Bəli, bəli, edirik. O da baxıram, niyə ki? Kosmetikalarımda hamısı firmalı. Məsələ burasındadır ki, köhnəlmiş kosmetik vasitə müxtəlif bakteriyaların artımı üçün əlverişli mühitdir və bu bakteriyaların qana keçməsi bir sıra xəstəliklərin meydana çıxmasına səbəb ola bilər. Hətta tək kosmetik vasitələr, krem, pudra, yəni pomada söhbəti deyil, hətta biz aldığımız, istifadə etdiyimiz sabınlara da diqqət yetirməliyik. Fəsadlar nədir? Yəni, xoşa gəlməz səpkilər, qaşıntılar, üzdə olan, dəridə olan problemlər. Bəzi hallarda kosmetikanın üzərində onun istehsal və son istifadə tarixindən əlavə, qapağı açıldıqdan sonra hansı müddətdə istifadə oluna biləcəyi də göstərilir. İstifadə olunmamış kosmetik vasitələri daha uzun müddət saxlamaq mümkündür, nəinki istifadə olunanları. Kosmetik vasitələr quru yerdə 5-25 dərəcə temperaturda saxlanılmalıdır. Onlar isitmə cihazlarının və günəş şüalarının təsirindən qorunmalıdır. Lakin unutmaq olmaz ki, bu vasitələr hətta istifadə müddəti bitmədən də xarab ola bilər. Orta hesabla, maye konsistensiyalı kosmetik vasitələr il yarım, quru olanlar isə 3 ilə qədər saxlanıla bilər. Mən belə məsləhət görürəm ki, əgər məsələn buraxılış tarixi, əgər diqqətlə yetiririk, buraxılış tarixi və son istifadə tarixi hətta 15 gün tarixinə çatmamış bir zamanda o kosmetik vasitəni işlətmək olmaz. Satışda üzərində istehsal və son istifadə tarixi olmayan kosmetik vasitələrə də rast gəlinir. Kosmetoloqlar bu kimi məhsullardan qeyri-şərtsiz uzaq dayanmağı məsləhət görür. Çünki onlar saxtadır və insan sağlamlığı üçün zərərli olduğundan istifadəyə yararsızdır.